خدایی من آبرو مسجد ویران دبیر سرگر در ویران دکلار ناز بزن آیوان آیوان آش سوز یورگون خزدن نیچه گنلر دیو مجلسی یزیده ایاق ازده قانونلر نجا نجا توردان قطران قوش جلر شور و غوزه چخدی توردان بالالار جلدی لتازه نوزه O yeri o yeri farşi alammış yumuşak gerdiği var izni vurmuş yorulublar çekilip zecrübücar Hazırsan. Ne yemek düştü ne içmek ya da ne şam o nahar Xəstəm o kufdə yay yar yıxıldı balalar Əllərin başlarının adda qoyub yuxladılar Uca deyə Hüseyin Ayama قفدايا مثل نجحبان دربان كوكا براز قولارم بالشدن قزلارنا باخدي براز او خانم قزلارن احوالني عالدي نزرة اللار جزلار يزده قويب اللاندي Ağladı, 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 ağladı Bir qədr boşaldı yürəcim Bir qızın aldı ələ öptü gövərmiş bilən Allah Allah Sənə canım Qurban xanım Ağladı, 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 ağladı Bir qədr boşaldı yürəyi Bir qızın aldı ələ Öptü gövərmiş biləyi Burası adamı dəlini Zilfini sildi yavaş Üstünə çəkdiləcək Əyli böfdi, əyli böfdi birinin qurumuş dil dodağı Yudu əşi ilə birinin yaralanmış qulağına Haray, haray